Lider TV takdim eder. Adamı filminde. Sən də baxdın bu arvaq sarıdan gəlmir də. Allah eləsin indi bundan gəlmir. Gətirmir, hə. Mən nəyə? Niyə gəlmir? Lap yaxşı gəlir. Ha, da deyirəm ki, xanım, hə, Allah eləsin elə bu axırınız olsun. Nə axırınız? Zeynal qaqa, neçə uşağın var dedin? Yox, biz hələ yeni evlənmişik. Uşaq yoxdur. Hə, hələ yoxdur, hə, yoxdur. Dada evlənirlər. Hələ, dada evlənirlər. Gəl deyirəm. Bəlkə yol gəlmişsiniz, biraz dincələsiniz. Ya, yaxşı, maşallah, yaxşı qatar idi. Yaxşı qatar idi. Özdə ki, mən özüm bilirsən ki, mən... SV-də gəldi. SV vaqon götürmüşdüm. Mən nə alıb geysəm də, nə yeyib içsəm də, hamısının bahalısın, keyfiyyətlisin. Hə, ona görə də SV və vaqon götürmüşdüyü bir dənə. Nə deyir? Deyirəm də almışdı. Samalyo! Sən bir dəqiqədə. Samalyo alıblar, samalyo. Haydi! Düşdüm də, deyirəm də. Bir dəqiqə sən də gəl. Düşdüm də, yaxın. Söhbəti gələ. Hə, bax beləsinə. Söhbəti gələ. Deyirəm, bir dənə üzr istəyirəm. Nə tər mənə söyüq deyir. Eləmi? Hə, bir dənə. Dur, dur, mən də... Jilet gətir. Dətilələm, dətilələm. Hə, elə bir sərin oldu mən. Sən işimsən ha. Yox, mən istəyirəm. Deyirəm, bəlkə belə eləyək. Sənət gəlişin münasibətlə bir qurban deyirəm. Deyirsən mi? Hə. Məxoşum gəlsən də. Ona görə kəsdikləri odur. Deyirəm, qurban deymişəm. Amma harf vafa görmədim. Hə, qaldı orada da deyirəm, gətirə bilmədim. Vəfa hansı? Vəfa Faiqin yoldaşıdır. Moskvadakı yoldaşıdır. Yəni, sən işimirsən, ağırdan. Yə, yə. Sən biləcək. Görürsən, ora bax. Dindi bu qolda, dindi. Ata, ata, tətim. Dur, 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 dur. Atına qoyum, atına. Adı, otur, otur. Ay, sağ ol, ay, sağ ol. Ağır ol. Allah sana bir ağırlısını getirsin. Ağır ol. Ah, mənim canım çıxasını, ha. Dur dayalım. Mənə qulaq as. Sən görürsən, görürsən, dostlar belə olar, bax. Ona bax, erkək kəsdir. Ney orada, qurban kəsdir orada. Qurban kəsdir. Təzələ. Dədim, dədim, dədim. Bəni gələr, Allah, meyvəyə. Bəlkə bir acdığınız adınız ola, ha? Qabək, erkək orada kəsdir. Bələ kalıb eləyəcəm, əşəyəm. İçinə də cızbız eləyərsən. Elə mi? Çalıdım, hə? Mən sevirəm kebabın andrikotuma. Bu yağlı yeri var. Oy, bu. Ay Allah sənə qada qalır. Mən yəşəm, mən çoxsun dadım bilir də. Maşallah, maşallah. Sən kirin. Sən biraz kirin. Mən kərin. Gəl çay gətir. Gəl çay gətir. Gəl ki, təzələsində çay qızı. Yox, yaxşı qızdır. İstəmi, istəmi, istəmi. Fak, bir dənə gedək. Uşaqlar burada olsun. Bir dənə gedək orada. Hələ bunu da qoyub aşı var. Gedək. Bir baxdan gedək. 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 Qoyunla şəkil çəkdirirsiniz. Yox, əyəqim altında qurban kəsəcəm. Sən olsun. Kəsiblər söhbət eləməyə gedirik. Sözüm var. Gəl, gəl. Bir dənə gəl. Sənə sözüm var. Qadama, boyuna qurban. Gəl, gəl. Sağ ol. Sən mən yox. Mənim canım, gəl, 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 gəl bura. Sənə bir sözüm var deyilsən. Bax, bax. Sən mənim canım, buna bax, hədə. Hədə, bunun quyruğuna bax. Hə, görürsən də, erkək, erkək. Əla, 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 əla. Sən də yorulmayasın, əzizim. Hə, qadar, sən. Bura gəl, bir dənə sənə sözüm var. Sən buradan oğlum. Mən o vaxt sağ demişdim, bax sənin bax bu kənddə bütün qohum-əqrəmanın qurban olub. Ölənə, itənə qurban olub.
Ayraq, sana söyledim. Bir ayaq haberin yoxdur xəbərdə. Ayaq, bu yanımda gələn mənim arvadım deyil. Kimdir? Ayaq, qonşumuzdur. Yaxşı, kimdir? Ayaq, məsələ bu yerdədir ki, deməli evdən çıx-açıq da arvadın klienti gəldi. Nə? Ay, ürəyinə pis başa gəlmə, pis fikir gəlməsin, heç klient yox, falçıdır qız. Ürəyim düşdü Allahsız, belə dedi ona bu. Hə, nə olur sonra? Qız falçıdır, elə bu zamanda yaxşı jirni klient gəldi deyə 5-10 matdan oturur da, qız gələ bilməli. Elə mən də fikirləşirdim ki, gəlmir cəhənnəmə gəlməsin, mən qardaşımın yanına gəlməliyəm, ona qurban olum. O mənim Moskvada, ona səhə qurban olum, işim düşüb, sənə deyəcəm sonra. Deyəcəm. Yox, yox, sonra deyəcəm. Sən Allah deyəcəm. Yox, heç sonra deyəcəm. Çəkər böyle, deyəcəm. Yox, sonra deyəcəm ona. Elə oturmuşdum ki, poyezi bir də gördüm bu qonşumuz. Günlardana bu. Geldi, geldi oturdu benden beraber. Elə hırsak kız oldu ki ben de senden beraber gelirim. Ne tabi? Ha hiç ne, bir de hiç ne oturdu yanıma çıktı geldi bura. Ne hayatsa domdu o. Ay sen, demedin, yani orada bir rüze verme. Bacıların da bilmesin. Ya senin kaçın. Ha, hiç kim de bilmesin. Ay baba. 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 Cevap verecektim. Ay kız, seni 100 defa diyeceğim. Danışanda yeme. Hadi danışıyor dedi. Babacığım cevap çeketim. Çeketim ya. Ne olsun ki? Hiç ne. Onun yaxşı yerinden bana cevap çeketim baba. Ama vereyim ona. Ne kime? Hiçten vereyim ona. Ha hiçten ver ona. Hiçten vereyim ona. Ben bak kızı değilim. Çatalı azı git ona. Ben bedbahtılığım değilim. Sen benim zahım. Sağ kurban olun. Ama hatırga değmezsin. Sen benim zaman xatırıq edəyəm. Ama sen de yaxşı söz ola bilməz. Mən öyle elə deyicin xatırıma deyicin. Ama sen sağ qurban olun, xatırıq edəyəməsin. Mən Allah bədbaxtdan da siyəm. Hə, niyə? Sen məndən də bədbaxtsan. Niyə? Biri kardı. Biri də ki pəltək. Hə, bura bak. Daha bir şey bir ya. Hədədə bak, zarafat edirəm. Gedək. Ama heç bilməsin. Heç. Yok öyle şey olmaz. Sen ne hayatsız adamsan ha? Ben dünyada bir hayatsız adam tanırdım, o da benim. Keçmiş kürekanım, sen ondan da hayatsızsan. Havai bilet ola. Teyareye havai bilet sen de dağsa bilet adam. Olmaz ay kardeş. 30 tane bilet verip sana havai. Beni burada bir gün koymazlar. Yok olmaz. Pulun getir yine. Yok. Ya da evvel bir yandan pulun köçürt, sonra. Olmaz dedim. Sen ne tane adamsın ha? Sen şov biznes aleminin adamısın ahi. Ya da bu derece hayatsızlık olmaz da. Dedim yok olmaz. Sen böyle de şey ola. Ne istiyorsun benden? Ne istiyorsun benden? İmarede ne var? Verdiğimiz pulu istiyorsun. Ne pul? Ay zıbalo. Pulumuzu ver. Ne pul verdin sana? Ne pul verdin sana? Ay zıbalo. Bunu çağıracağım sen. Yaxşı işler. Biz de verdiğimiz pulu ayağımızda. Ay zıbalo. Biz de pul vermemişiz. Ya. Demişsiniz polis. Ne polis? Ne polis sağra. Gel biz özümüz de polis sağra. Ya ne? Ya ay bala buraya gel. Buraya gel. Buraya gel, invalid xəstə adamım, ay bala. Niye beni incidirsin? Bəs bayaqdan invalid de öyleydi. Yok, ey kulağa bas, ey kulağa. Mənim sözüm var, kulağa. Sakit ol da, cəmanı kulağa sıra. Sakit ol. Kulağa, pul demirsiniz bala. Mən işləyirəm də, bir ayın işində düzəlməyəcək ki, cəmanı 20 illərdən, 30 illərdən işlər. Bala qabana gələk. Siz biz ki 10 gündən sonra eşim olur. Biz bir ayda sürünürük. 10 gündən sonra maska bəyən birdən birə tikilir, bala. Damadam olub da, o boyda sənətkarlar acından ölürlər, pis günlər. Bax, sənə heç nə eləməmsin. Heç eləməmsin. Niyə eləməmsin? Gecə-gündüz işləyirəm, gecə-gündüz işləyirəm. Allah and olsun işləyirəm. Qurana and olsun işləyirəm. Biz bir əllə iş görmürük, biz pulumuzu tələb edirik, istəmirik işi, çox sağ ol. Nə pul? Biz pulumuzu tələb edirik. Biz verdiyimiz pul alınır, 200 dolar biz sizə əlimizdən pul verir. Əlimizdən pul vermişik sizə. Geri gedək bak şəhərdən, geri gel. Polis yağımıza, kimisi izlə Bunlara bak, polis çağıracaklar beni. Allah vurmuştu sizi.
sen? Sana mı bir defa dememişim ki o zibile kalmış telefonumu söndürme? Adam, bir kulak asem acaba vermen danışım hele. No, kent olanda ne olur benim? Kentte telefon tutmur. Lazım olan yere koysan tutar. Hay kız evde adam var diyorum şuna diyorum. Sana dedim ki sola diyorum. Açtı. Bak ben bilmirəm. Budur sana deyirəm. Mən eşitsəm, bilsəm ki o gəlib. Gəlib əgər kəndə. Sonra indi gör mən sənin başına nə oynayacağam. Ümumiyyətlə sən mənim üzümü görməyəcəksən. Heç Moskvaya dönmə. Dönüb də eləmə. Axşam da toya gedirəm. Priçoskam damsı dağıldı. Başlayın da biraz. Əsəbləşmişəm. Vay, sən Məmzan. Vəfanın səsi idi o. Yox, katibədir. Zəng edib bezdirib məni qoymuş suratımıza göyə. Hələ sən mənə də görməyə sabah gedirsən. Sabahda olur da yoxsa ha bax. Abi bizim işe gitmemizi istiyorsan. Yok canım sen. Sen çok istiyorsun vallahi. Hele ömür boyu kal burada. Nasıl ben sen yola düşürüm. Dedim ya ki sen de istiyorsun da. Bir yerde gider. Ha bir yerde gider yine. Bir yerde gider. Olur mu öyle? Ha yıllar kadın. Sen de fikir desen. Bir yerde gider. Olur mu öyle? Böyle sakin, böyle fağır. Çok böyle mülayim. Gelin. Ben ne diyeyim? İnan. İnan yüzü güzel değil. Sen de anam bacım olasan lezzet edin canım güzel. Çok sağ olun. Allah, Allah sizi konuşmak dilerim. Allah kendinize zerden sağ olun. Ay. Biraz da düş. Ay. Biraz da düş. Ay, Aygül sen beni hara getirmişsin. Tabla. Ay, de de. Tabla. Ay. Dözelliğe bakırsan. Bak, koyunlara bak. Bak bizim çatta haça kaya bak. O iki tane dövsen haça dağ. Bak, hani? Bu tarafı da geçer bak ona. Bak o dördüğün haça dağdı. O haça dağdı. Ha ne olsun ki? Onu sana göstermek istedim. Onu? Ha. 17 kilometre. Bu dağda fena beni bura getirmişsin ki. Oh, Haçakaya'nı beni gösteresen. Sen ne güzeldi Haçakaya. Başka sen ne var? Kendimizin güzelliğine baksan, kendimizin güzelliğine. Ne güzeldi? Baksan, dözen. Bir şey. Güzeldi. Güzeldi, güzel. Zeynep. Ha. Senden bir söz sordum. Ha. Sen subaysan. Ne? Ben? Benim subaysan. Ha. Subayım. Zeynep. Değilim. Direk mantıkıya. Basatım dalmayıp. Bir saat onu əvəz edeyim. Sonra evimize dedek. Sen akuşer kaçtıysan. Ha. Biraz titri dedek Zeynep. Bulutta del yaz yazak. Del kazak buradan. Ay bir tane yağışa düşmemiz kalmamıştı. Mene kulak as. Ay sizin o mentegede içmeye bir şey var. Tapalam. Konsudan tapalam dertlerim. Gedem. Düz kendi dağındadır. Söz deyirəm. Buradan sıldırımla aşağı düşek tez yakın olsun. Bir dey. Öldüm. Sancın küsün sen. Aynen.
mən başa sala bilmirəm ki, hər şeyə qarışıb. Yenə o Zeynalı götürdü apar. Başa düşdün sən məndə? Mən hazır, paltarımı dəyişdim. Biraz rahatlandım. İnşallah. Oy, usay. Xanım, sizə bir salam var. Buyurun, buyurun dedim. Deməli, Zeynal dost balasıdır, dost oğludur, əzimdir. Hə, laf yaxşı. Amma bir sual verəyəm sana. Verdim. De görüm, bana belə boy, pum, belə gözəlliyi, maşallah, bu nə çal olsan bu vaxta qədər subay qalmışam. Kim mən? Hə. Sən kimdir ki, mən subay qalmışam? Mən iki dəfə ərə getmişəm. Kiri? Hə, biri ölüb. O birisi də ki, çox qıskancıdır. Qıskancılığına görə ondan ayrılmışam mən. Nə təri məsələ? Aaa, dərdini yadına salmadın. Yaş, sən Allah. Sən Allah, yaşımıza tutmadın da. Sən Allah, sən Allah. Yok. Ne dedin ona başladı ağlamana? Sen kim böyle? Ne dedin artık? Ya sen Allah. Beni elə qıskanırdı ki, içtiğim çay stakanla da beni qıskanırdı. Yok, her şey. Çok incidirdi beni. Ona göre dedim, razımla ayrıldım. Yok, eləm sana. Ne var, ne var? Günlerin bir günü mən. Akşam saat 12'dir. Giymişəm əynimə belə qəşəng, pünyarə, rozlu pünyar. Keçirəm özüm üçün televizorun qabağına. Gedirəm. Daya. Birdən mənə nə desə yaxşıdır. Nədir? Deyir, Buş səni gördü. Buş? Hə. Buş kimdir? Buş tanımırsan kimdir? Amerikan prezidenti. Hə, qoca kişi, qoca kişi. Deyirəm, ay kişi, Buş hara, mən hara. Deyir, yox, Buş əgər səni tanımasaydı, bic-bic gülüb Süleyman Dəmirələ gözü vurmazdı. Hələ bu harasıdır. Hə, deyir. Hələ bu harasıdır. Bu keçmiş nazir yox idi, Pavlı. Pavlı, o kimdir? Nə nazir? Maliyyə naziri, maliyyə naziri. O, haranı? Əsr vaxtı da, sovet vaxtı. Hə, sovet vaxtı. 17 il bundan qabaq. Nə var, nə var, mənə deyir ki, əgər sənin Pavlovla himcimin olmasaydı, bu cəmaatdan qabaq, sən haradan bilirsən ki, pulların dəyişilməyini? Hə, şəhəm, bura qıskancı olayım. Deyirəm, ay kişi, mən hara, Pavlov hara? Deyir, yox, himcimin var ki, sən bilirsən, haçan pulları dəyişiləcək. Yox, nədər qıskancdı? Hələ bu harasıdır. Bezdim, gözləməkdən, məni? Zeynal, kurban olmuşsa, atca da gözə. Həkim ölmüş çərsin, bağlayım çıxın dedim dana qadın almış. Araba deyərlə, getmirsən toyuva, yemirsən, içmirsən. Pulunu nəmərdə yazdır, çıx, gəl də. Burada nəmər misə yazdırırlar. Bizdə nəmər, baxın da, Zeynal. Tuğla ki, ailəvi hamısı dedi, 10 manat yazdırır. Neşə? 10 manat. 5 sir var. Toyda hamısı, içindən əlavat dedi. Toyda yemək verirlər. Hansı verirlər, haa, toyda haa. Bütün çəl qaxsılırlar. Vay da. Çəldin ağında idi. Sən bir çəl əzidin deyə mən getmədim toya. Sən də getməliydin. Mən getməliydim, haa. Dedim toya, bir dəsə oynayım. Sonra gələrəm, sonra getmədim. Hələ bu harasıdır, hələ bu harasıdır. Nə var, nə var, günlərin bir günü demişəm ki. Direktorumuz yatanda xorul deyir. Buy. Hə. İndi öz aramızda mən də sual verim. O nədən bilirsən ki, o direktor xorul deyir? Ay kişi, hardan biləcəm? Hardan biləcəm? Bax, bir balaca otaqdır. Hə? Eləmi? Bunun ortasından pərdə çəkilib. Mən burada oturmuşam özüm üçün. Belə maşınkada şaqqıldadıram. Katibiyəm də. Şaqqıldadıram özüm üçün. Qız qorxur, az şaqqıldad. Ay, mamıçkı. Bu yazıq direktorda. Pərdənin o birisi tərəfindədir də. Başını necə arğın, yorğun qoyub kreslanın başına yuxuya gedibincə xorna xorul deyir. Yaxşı. Qorxma qız, qorxma. Ay, ələsən səni. Yaxşı, qorxu, ne qız qorxu. Sən canım, bir dəqiqə. Ürəyimin təmizliyindəndir daha olsun. Nə var, nə var, nə var. Dilim deyir, başım yiyir. Bu süpürgənin başı.
başı yoxdur. Heç süpürülən süpürgə. Onun başına götürdüm başıma başıma. Şap başaram, şap başaram, şap başaram. Elə bir günən ki yumdu yəşdiyir. Bak, 17 ildir sovet dövründən qalıb bu yumurtalar mənim başımda. O dövrdən də 17 bundan qalmaq. Vay, vay, vay. Ona görə də verdim razvodunu. Ay canım qutardı. İndi mən Zeynal kimi oğlanı hardan tapa bilərəm? Hayf deyir, Zeynal mənim həyatım, mənim canım, mənim ciyərim, Zeynal! Zeynal, dur da var, Zeynal! Ay Zeynal, harada da olur? Çıxdəməm, şey darıxıram. Gəl Arma. Ah, axı ki, panisiya çatmışıq, gəh! Fanağın dağısını açıp 40 kilometre yol bu köydə mən piyada gətirdim. Ah, keç də olmaz, gəl. Satmışım. Yandım ana. Dayan görüm. Qapı döyülür elə bir, dayan gəldi həkimi. Həkim gəldi. Dedəcəyim, sənə yıxmalıq deyilər bir qaya qal, o lafı o zaman. Gör ona ses gəlir. Yan, yan, yan. Bir dəqiqə. Of, ana nənə. Bir dəqiqə dözlə, bir dəqiqə dözləm alı. Sənə gözlə. Para gölgəsin, az bu. Zeynal, Zeynal, qabaman, ömrü sən məni yedən götür. Nə olur? Zeynal, həcim yoxdur, doğmağa almaq cədirlər. Sən həcim patanlı deyin, bas həcim bu, tez elə. Kim ağız mən? Haa, tez elə deyin. Ağrım, doğmayana mən məndən həşim olar, sənə mən həşim ə? Zeynal, orda vurdun olsan, mən qovalayanla burdan, sən qadınla. Az mən adam doğusturam ha? Zeynal, qadınla, bir tər doğusdur, mən doğusda bilirəm, sən məni yandın. Buna bax. 100 dolma, 100 dolma, kimimiz var. Neçə dolma? 100 dolma, 100 dolma. 100 dolma. 100, mənim. O ikimizin, yaxsamsız sağ eləyəm. Bu kömək ilə tez eləyəm. Yaxşı. Tez eləyəm, tez eləyəm. Bana, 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 tez eləyəm. Tez eləyəm. Dayan. Tez eləyəm. Bunu, ağzına dur. Dayan, təşkil edin onu. Dayan, baba, həcib babası çıxmadı. Həcib babası çıxmadı. Dayan, görüm. Bilə? Bilə? Gitti qaslamağa. Ona məni öldürərlə. Oxşuyam həkimə. Susam, susam. Bu həkim səndən də pisliyim. Tez elə. Dəyən görün. Ha, nə oldunuz ha? Oh! Ha, az bak, bak. Ha, arkadaş. Ha, buranın yes yoktu. Arma patladan. Ne var işiniz siz burada? Ne oldu be? Niye kışkırırsınız? Abacım otu görür. Bir balaca yuxuya getmişdim. Ardı axşama doğruydu. Doğuşumu çox olub bu günlər. Ona görə yorğun idim. Yatmaq vaxtıdır. Ahmad əldən gəldi, sən yatmaqdan mı danışırsan? Soruşma qayb olmasın. Yatanda amovun kravatında ayaqbaş yatmışdım. Yoxsa yatanda gedib sənə nizazə arman edim ki, yatam ya, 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 yatmayam. Ay, oğlum, asilləşir. Sən mən canım, sən nə oldu? Demək, belədir vəziyyət. Doğan kimdir? Sənsən yoxsa o? Arkadaş, doğan arvatı kişi də doğur. Ay qız, uzandırma, lazım deyil. Uzanmasın. Uzandırma. Bir dəqiqə bura gəl. Bir dəqiqə bura gəl. O yana dur. Bana kriz var demək lazımdır. Yox, doktor lazımdır. Hə, lazımdır. Onda onu oradan götür. Onu oradan götür. O gecə vaxtı adam doğar. Nəsib, mən deyim, arvad doğur, mən doğuram. Hə, yekə kişisən, bunu rəşotun elə götürəydin ki, səhər tezdənə düşəydi də, ucuz başa gələrdi də, ağzı axşama gedir, adam şər vaxtı doğar, o uşaq doğulan uşağın ayağı yüngül olar heç, gərək onu doğuzduran həkimin əli ayağı yüngül olsun ki, o uşağın gələcəkdə əli ayağı da yüngül olsun. Bacı, səhv deyirəm, yoxsa düz deyirəm. Doğulacağım doğudan ya kışkırır sanki. Dayan görüm. Koy. Gözün ağzına iş açın ondan sonra bakarız. E tez ol lan ağrısınız gari. Tez yazın bu olur. Arma çatla bakın. Öldüm Allah. Dayan görüm. Demeli belədim. Nedi? Dayan da koy bir işini takım da kızın da. Tez ol he. Eşlerimiz var. Taktım. Taktım. Deməli belə. Nə? İstib sildi bizi. Of, istib sildi bizi. Deməli belə. Nə belə?
kızın adı? Şelale. Şelale. Neşenci ildi? 75. Ay 75 kalmış fazlındı. 75. Ajan Bey de şimdi görecek. 78 kalmış. 78. Familyası atasının adı? Familyası Şelale Kurbanova Mirselim kızı. Kurbanova Mirselim kızı. Arvalı sen de medet ver, koy kişi yatsın da. Deyirəm, sen ne həyarsız adamsan. Belə arıza qanadın datasına nəhlət. Doktor. Sənin datana nəhlət. Doktor. Bunun datasına nəhlət. Koy bu doğan görək, bunun adı nədir? Kız doğurca burada. Koy görüm nədir de, yazın tozum görüm nədir de. De benim belə başı neçənci uşaqdır? Ay, birinci uşaqdır da oturum mən. Birinci uşağıydı, öldü Timbori birinci uşağıydı. Doğandan sonra uşaq burada kalacak kalmayacak. Yok yok, ev aparız. Apalla, apalla. Gece vaxtı. Uşağı doğuzdurmağımız bir, hələ evi aparmağımız iki, hələ qanunu pozmağımız üç, hələ mənim yüzümə durmağımız bu da dörd. Hələ durmuyor, bana dura bilərlər. Yəni bu da səhbacan olsun üçün mən deyirəm. Yəni bu da dörd. Ay gecə vaxtı, arıza axşama gedir. Birinci doğuşdu, birinci doğuşdan sonra mən bunu uşağı hara bıraxdım? Hay, bax, mən deyim sənə bir. Ya siz nə məsləhət görürsünüz? Mən onu məsləhət görürəm ki, doğandan sonra burada qol qalsın, özümüz həm uşağı əmizdirərik. Çeyrək suyanı anası əmizdirər də, mən əmizdirəsi döydüm ki. Hə, həm əmizdirərik uşağı, həm də ki, nəzarət altında qalan. Allah köməkdir. Allah köməkdir. Yəni bütün bunların hamısı gecə vaxtı olduğuna görə platnıdır. Doktor, soyundur. Yox, hələ soyundurma. Platnıdır. Razısan? Nə qədər? Platnı nə deyir? Qoy, mən deyim sən hesabla. Deməli, kuşetka 5 manat. O, kuşetka. Kuşetka? Kuşetka nədir? Qala, sən nə dalma? Sən nə dalma? Özümün doğduğumuzu biz bilir kuşetka nədir. Sən doğmuyorsan, nə bilsən kuşetka nədir? Ay, dayan, görürüm. Yaz, yaz. Ha, kuşetka 5 manat. Olsun. Doğduğumuz 1 manat kuşetka nədir? Amma. Onlar bir dəqiqə dayan. Güc iğnesi. Bacı. Ağzım büyük gelir özü güç gelir. Yok yok gelmezse o gelmeyden durma. İmkan varsa koy gelsin de. Yok dört tane güc iğnesi 25 manat. Razısın. Bacı iğne bulmasın hiç ödenmez. Gelen yarı yolda kalır. Ben bilirim de birinci defa da ben doğuzdurmuşam. 25 tane bu günleri uşak doğuzdurmuşam. Parta parattan parta parattan. Güc iğnesi vurmasan hara gelir. Ha 25 manat bu. 50 manat doğuş pulu. Yani stolun pulu. Birinci uşağıydı bacı. He birincidir birinci. Onda 70 manat. Bak o. Onda 70 manat. Bu birinci uşağıydı da. Birinci uşağıydı. Elimizde oturdu da kaldı. Mən hazırlıklı gelmemişim. Mən kapıda malım heyvanım var he. Ne? Mal heyvan var kapıda. Onda bilirsen ne var? Götür o vot vot uşağı çıxan doğan arvadı bu da. Get malının heyvanının içində doğuzdurasan sən öləsən. Atam qəbirdən çıxıb gəl əlimi də bu yaş, yaş sən mənim canım neyimlər? Nərdir pula, nərdir pula? Cibimdə biraz gətirmişəm. Narahat olma. Yaz, yaz, nə yazır? Hazırdır. Doldur, pul hazırdır. Hazırdır, hazırdır. Doktor, apalan stola. Dur. Apalan stola. Gəl. Gel bacı gel, özüm şəxsən. Şalala, şalala, hasratına qızan mana. Şalala, şalala, sən hara gəlsən? Baxımda gəlsən. Hara baxsın, hə? Sən bayıldan gözlə, bayılmadı bu da, bu da. Sən mənim canım elinin inciməsin. Sən özün yerlə, özün yerlə. Bir sən aradın. Özüm də gir, kişi gir. Doğuzluğuzluq, narahat olma. Ay, o kişi. Evi yoxdur, bacıdan göndəriblər, təzə həkimdir. Sən nalad olma. Sən mənim köməyim. Sən heç nalad olma. Özümü səllə eləyərik. Can! Can arvad, can! Kes, kes bacı, kes. Of, kes bacı, kes. Ay, kes, abi qaldı. Ay, tez gəl, tez gəl, tez gəl, tez gəl. Tez gəl, tez gəl. Gü, odan güz iğnəsini hazırla. Ay, güz iğnəsini hazırla. Dövüşən oğlan, tez edin. Çıx, çıx bacı, çıx. Çıx, çıx stolun üstə. Çıx. Birinci dəfə bilmirsən də, otur buradan. Ay, sağ ol. Otur burada, adını açırlar buradan belə. Hə, aç, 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 doktor, aç onu. Hə, qoy günə. Doktor, sən niyə baxmıyorsun? Doktor.
Bağla da adam bağla. Bacı korkma, bacı korkma. Ben bu günleri 25 lira uşak yüngün ellerimle dovuzdurup evine sağ salamat yola salmışam. Bacı arkayın ol. Sen Allah hele sifat eleme, yüreğim işi sıyrıldı. Sıyrıldı. Tez el abi, tez el. Bacı bir daha ol. Yuvala cevapıya dur. Yuvala cevapıya dur. Neter oldu ki bacı, neter oldu. Ay sabah, bacı. Ay sabah. Ay sabah. Uzak dışarı bacı. Uzak. Biraz arkaya uzanmasın. Biraz arkaya, biraz arkaya. Biraz arkaya. Yüreğim bizim tarafıdır. Can sıkıntı. Sağ salamat. Nezir deyir. Koğunla heyvanla nezir deyir. Getir sal. Getir sal. Can Aki! Can! Can! Can Aki! Can! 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 Bacı, gel! Çalarını bak, beni elə. Söz deyim, gel! Bacı, bir de... Sen güç ver! Sen güç ver! Özünü toparma! Toparma! Abi, ben de sen ayakta necəsini dokuzdurmuşum. Gel dokuzdurdum, itin kızı. Ceynal, üzü teyi çıxıdı, nalan donduğa, bilinən, bacaklanmayı çıxıdı. Deyən, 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 corakların soyundu, corakların soyundu. İşte aldığına kadar donaklanın. Hı, hı. Donaklanına bak. Ucan, ucan, başını koy ilə. Koy, aklandalım. Deməli, məsələ bu yerdədir. Hamımız birinci dəfə doğanda çətinlik olur. Yəni, ona görə də sən çox belə qorxu verəmək. Bacardıqsa, güclü. Başım yorma. Can, can, az qalıb, az qalıb, az qalıb, az qalıb. Sən də gələn bunu gəlsin. Sən də gələn bunu gəlsin. Güldür, bacı, güldür. Güldür, güldür. Aki! Güldür. Aki! Aki! Sən başı qutardı. Qutardı. Gələn, mənə qulaq al. Tut, şanı tut, köməyini kəsək. Tut. Çabuk tut, gelin görün. Çabuk tut, önce beni keser. Allah mübarek eylesin. Ya burada gözle. Selam Meryem. Oy Allah. Ay niyamət deməyim, siz mənə belə şərəfə, nə demək, dilim dolaşır, danışır da bilmirəm. Nə gözəl sənətkar bilir, mən ömür boyu bir dən belə durum baxımda sizə, ay Allah. Müzil mənim evimə niyamətli müəllim kimi böyük bir sənətkar gəlib. İnanırsınız, sizin bütün şəkilləriniz mənim evimdə var. Bax, bu cür, bu cür, bu cür, bu cür, hər cürə. Ölürəm, ey sizdən ötürü niyamətli müəllim, çay, kofi, nə istəyirsən, hamısını sizə bir dəqiqə təşkil edeyim. Çox sağ ol, niyamətli müəllim. Bütün dərdə olan, ondan sonra vəzifəyə gedən, ondan sonra evlənib boşanan, ondan sonra cürbəcür dərdli insanlar gəlirlər. Sizin hamınız, mən bilirəm bunları. Valla, əlimdən nə gəlir xalqı kimi eləyirəm, xalqını xalq üçün yaşayırdım. Bir-birinə üzürsünüz, qoşursunuz, düzəldirsiniz. Dua pitik eləyirsiniz, nələr eləyirsiniz, mən bilmirəm. Aydındır bunlar. Niyamətli müəllim. Amma mənə əsas maraqlı bilirsiniz nədir? Buyurun, buyurun, eşit. O show biznesin maraqlıdır məndə. O insanlar, o oxuyanlar gəlirlər sizin yanınıza. Yollarını açırıq da. Düzdür, mən Çorna Magiya ilə zaten məşğuldu öyle. Mənimki Bella Magiyadır. Ona görə. İndi valla, sizin də nə dərdiniz varsa, nə probleminiz varsa, camada bir ay eləyirəm, sizə elə bir 3-4 günə bütün yollarınızı, kendisinin qabağınızı kim kəsir, hamısını dilini ağzınıza alır. Ay qız, mənə heç nə lazım deyir. Bəs nə lazım da? Mənə gəlməmişəm ki, mənim yollarıma çasız, mənə belə nə üzü qoşasız. Ümumiyyətlə, mən bu falçılarla o qədər mənim heç əlaqəm yoxdur. Təbii falçı var. Amma mən gəlmişəm o show biznesdə oxuyan insanlar ki, bu siz nələr eləyirsiniz? O insanlar bir-birindən mən gəlirlər sizin yanınıza, onların baxtını açırsınız. Ondan sonra
birbirine vuruşurlar, birbirine dövüşürler, birbirini təhqir edirlər, ondan sonra birbirini ailəsinə sataşırlar. Anya məddim, mənim. Nə hoqqalardan çıxmırlar bunlar. Anya məddim. Cəmat ayıb deyə bəsiz, cəmat. Televizora baxa bilmir, aça bilmir televizor onların əlindən. Şey. Hamısı bilirsin, siz yaradırsınız. Siz Allah, əsəbləşməyin. Siz əsəbləşəndə ışıqda qalxır düşür, qalxır düşür. Əsəbləşməyin, niyamətdir mənim. Olmaz, olmaz. Mən məhətdər qalmışam. Onlara necə yol açılıb? Sənin o falı ilə, dua pütüqü ilə televizordan düşmürlər bunlar. Akşamacan televizordadırlar. O biyabırçılıq. Qırırlar bir-birlərin. Öldürürlər bir-birlərin. Nədir, nədir bunlar? Ya şöhrətləşsinlər. Sən o dua pütüqün olmasan, onlar eləyə bilməz bunu. Mədəniyyətimiz bu dərəcəyə gəlib çatmış. Cəmaat aça bilmir televizoru. Xalq açıb ona bir baxa bilmir. Bax, sənin əlinlə. Neyini mahnəmətdir müəllim? Özüm invalid adamım, görürsünüz də. Bax, ayaqlarım kastildə qalmışam. İndi bir təri mən də dolanmalıyam da. Dolanmalısan, pırın öz yeri var. Mən sənə deyirəm ki, sənə nə qədər pır lazımdır, mən verəcəm. Ancaq bir şey. Çox sağ olun, Niyamətdin. Bir şey. Bağışlayın, bir dənə sizdən söz sağlayacağım. Buyur. Belə maraqlandı, düzdür, yaxşıdır soruşma. Aydın, nə qədər qazanırsınız? Daxlı yoxdur, mən nə qədər qazanıram. Soruşma. Yəni, demək istəyirəm, sən deyirsən, dolanmaq üçün eləyirsən bunları, çox gözəl. Neyin? Amma mən sizə nə qədər pul lazımdır, verəcəm bir şərtlə. Buyurun. Bir şərtlə ki, o bütün xalqlar gəlir, nə dolanarsan, nə eləyərsən, o öz işindir. Amma bu şov biznesin, bax, ifaçılarıdır, ona o xidmət edən adamlardır, şov bizdə. Bilmirəm, onları qabul eləmirsən. Oldu mu? O gün getmişəm mən. Bu yazıq da o cür insan dört tərəfin binanın hər yerindən qazırlar bir dua çıxır. Allah'a hamd olsun. Qapısının ağzından bir dua çıxır. Birdən elə bilərsiniz ki, mən eləmişəm. Qapının içindən bir dua çıxır. Valla mən eləməmişəm. Mən elə işlərlə məşğul edirəm. Necə yəni eləməmişəm? Valla mən eləməmişəm. Sən işlərini bunlarla məşğul edirəm. Nə danışırsınız? Niyamətdin mənim? Mən sizə sözümü dedim ki, yəni yığışdır belə şeyləri. Olmasa mən müfəqqi yerlərə deyəcəm, lazımi yerlərə deyərəm. Sən öz işini bil ki. Sonra məndən gərəkini sən görmədin. Niyamətdin mənim, qurban olum sizə. Mən bilirsiniz, böyük sənətkar kimi sizə çox böyük hörmətim var, qurban olum. İndi həyatda yaşam. O da gözün yaşını töküb eləmə, ağlat. Ağlama, gözün yaşını töküb eləmə. Qurban, mən dedim sənə, qurtardı. Valla lazımdır, özüm də yetiməm, yetimcədə böyümüşəm. Yetimdə də hörmətimiz var, istəyimiz var, amma... İnvalidlər eləmə. Belə şeylər eləmə. Oldu mu? Qurban, Niyamətdin mənim, baş üstə. Oldu, baş üstə. Çox sağ olun, Niyamətdin mənim, çox sağ olun. Sizin kimi sənətkarım, valla mənim qapımı açma, mənim üçün böyük şəhərdir. Çox sağ olun. Amma mən də sözümü sizə deyirəm. İstəyirsiniz əməl eləyin, istəyirsiniz əməl eləmə. Mənim belə gözüm üstə. Siz heç narahat olun, Niyamətdin mənim. Yaxşı yol, yaxşı yol. Sağ olun. Çox sağ olun, xanım. Boy, mən nə dedim axı? Gecik nə giş? Neyniyə? Qorxdum, mən nə bilim neyniyə? Rəhmətliyin nəvəsi ya. Mən nə bilirsən sən? Mən nə bilim neyniyə? Getməliyik studiya. Bugün o boyda işlərimiz var. Nəyinə görə? Neyniyə? Nə pulumuz var, nə bir şey. Ködək də. Nəyinə? Pulun yoxdur, bəs nə işləyirsən gedə studiya? Pulum yoxdur, nə işləyirsən deyəndə 200 dollarımız da belə getdi də. Bizi bu günə qoyan. Bundan metal günə düşəsən. Canım ay sponsor. Olsaydı, yoxdur da, yoxdur. Bəlkə ki, bizdə də elə sponsor da olsa, bu gündə olasıq. Ağlımız var ki, bizim, belə olsun. Kədiyən var, de apar falçı yapıldı deyə. Kişi, falçı bir yana, bəlkə kimdənsə tapaq, Jey onu vermişik də. Pardon da. Gedək qabildən ola. Dəlisən? Hə. 150 manat qabilə verəcəyimiz var. Fikirləşməsən, deyəsən. Adama deməz ki, hansı yüzlə gəlmişsən. Bəs kimdən alaq, neyniyə? Getməliyik, bizim pardon işlərimiz hamısı qalıb belə. Bilsəm, oturmaram da. Gün vurub gecəliyib çərlənməliyim. Fikirləşməlisən də, fikirləş yürək neyin ya? Ha, fikirləş tap da. Gəl xəyyammana da. Alayı, xəyyam. Ha, ona da borcunuz ona var. Da borcunuz borcu olmadığımız var. Adam var ki, uca hamıya borcunuz var. Azərbaycandan çıxmaq lazımdır. Romadan alam, Sviç. Yox, hey, Roma'ya keçən dəfə toya gedəndə apardığımız qızı vizaj elədi, hələ borcumuz qalıb. Pulun verməmiş. Verməmiş, kimin pulun verir? Ne gün deyil? Borcusunda üzürük. Bütün işlər hamısı alt üst olub, bak, öz ağlımızdan.
200 belə getdi, o birisi belə getdi. Hamısı belə qarışıb bir-birinə. Neyinə mə lazım? Hə, bax, pis vəziyyətimizdir. İndi sən deyən mən eləyim. Yadındadır, nə? Toyda bir xanım yaxınlaşdı. Bəyənmişdi bizim oxumamızı, növbəzə götürdü. Nə bilim, yaxınlarda qardaş oğlunmu, bacı oğlunmu toy olacaq. Hə. Bəlkə elə nəsə bir fikirləşək də deyək də. Hə, verərsəncə. Alfa xanım deyirsən, nəsə? Hə. Ən yaxşısı onun yanına gedək, başqa kimin yanına gedək? Gedək, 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 bəlkə. Gedək də. Başqa lazımız yoxdur. Başqa lazımız yoxdur, sınıyaq özümüzü.